Çünki yəni xaricdə görmüşəm belə bir kafelər, YouTube-da çox izləmişəm səhifələri falan. Bizdə am belə bir kafe yoxdur. Cat Cafe ümumiyyətlə Azərbaycanda yoxdur. Dedim, niyə də ilk olmasın? Həm insanlar gəlsinlər, maraqlı insanlara. Həm də özüm pişiklərlə bütün günü vaxt keçirdirəm. Mənim özüm üçün çox, yəni çox stres atıram, çox pozitiv enerji qazanıram. Heyvanlarla olan kafelərin mövcud olması Bakı şəhərində çox gözəldir. Çünki insanların bu yəni içlərindən gələn bu vəhşilik hissini azaltmağa səbəb olur. Simvol edir uşaqların, çünki uşaqlara çox vacibdir balaca olduqları vaxtdan bəri sevgi heyvanlara qarşı, ətraf mühitə qarşı bunu aşılamaq. Yəni tam bir harmoniya var insanlarla heyvanların arasında. Dediyim ki, müştərdən gətirmişik, biz özümüz sahiblənmişik onlara. Təbii ki, təmizləmişik, sterilizə eləmişik, iğnələri falan, dərmanları verilib. Bu biznesin sosial tərəfi də var ki, müştərdən biz pişikləri götürürük. Amma müəyyən bir limitimiz var, yəni çox pişik götürə bilmirik. Hal-hazırda bu kafe üçün, yəni yer balacadır deyə, 6 pişikli bir limitimiz var, belə deyək. Amma gələcəkdə hən sahiblənmək istəsələr verə bilərik və yerinə başqa pişik götürə bilərik.